Son dəqiqənin son xəbərləri. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin 7 nömrəli Tibbi Sosial Ekspert Komissiyasının sədri Oruc Məmmədovun qanunsuz olaraq 50 dərəcəsinin təyin edilməsi üçün vətəndaşdan 2500 manat məbləğində pul vəsaitini rüşvət qismində alması faktı ilə bağlı Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Baş Prokurorun mətbuat xidmətindən verilən məlumata görə, cinayət işi üzrə aparılmış intensiv istintaq əməliyyat tədbirləri ilə Oruc Məmmədovun həmçinin digər qanunsuz hərəkətlərə yol verməsi faktları da müəyyən edilib. Beləliklə, Oruc Məmmədovun öz həqiqi təsir imkanlarından istifadə edərək, koronavirus infeksiyasına COVID-19'a yoluxmaqda stasionar şəraitdə müalicəyə ehtiyacı olan şəxsin Fövqəladə Hallar Nazirliyinin Zığ qəsəbəsində yerləşən tibbi mərkəzin koronaviruslu xəstələrin müalicəsi üçün nəzərdə tutulan modul tipli qospitalına yerləşdirilməsinə köməklik göstərməsi müqabilində vətəndaşdan 4000 manat məbləğində pul vəsaitinin alınmasına əsaslı şübhələr yaranıb. Qeyd olunanlarla bağlı Oruc Məmmədova Cinayət Məcəlləsinin 311.2 vəzifəli şəxs tərəfindən qanunsuz hərəkətlərə görə rüşvət alma və 312.1.1 vəzifəli şəxsin qərarına qanunsuz təsir göstərmə nüfuz alveri maddələsi ilə ittiham edilmiş və məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. Hazırda qeyd olunan cinayət işi üzrə cinayətlərin törədilməsində hər hansı formada iştirak etmiş digər şəxslərin müəyyənləşdirilməsi istiqamətində zəruri tədbirlər davam etdirilir. Son dəqiqədə son xəbərlər idi.